Azərbaycan Dillər Universitetinin Filologiya və Jurnalistika Fakültəsinin dekanı Vüsali Ağabəyli vəzifəsindən azad olunub, bu barədə universitetdən rəsmi məlumat da verilib. Universitetin rektoru Akademik Kamal Abdullah Vüsali Ağabəylinin yarımştat üzrə baş müəllim vəzifəsində saxlamaqla dekan vəzifəsindən azad olunması haqqında əmr imzalayıb. Baku TV məsələyə aydınlıq gətirmək üçün Vüsali Ağabəyli ilə əlaqə saxladı. Keçmiş dekanın sözlərinə görə o heç bir əlavə yeni bir vəzifəyə təyin olunmayıb. İşdən çıxarılma haqqında əmr fevral ayının 1-də verilsə də, ancaq bu barədə ictimaiyyətə bu gün açıqlama verilib. Vüsali Ağabəyli rektorun bu əmri imzalamaq üçün göstərdiyi səbəbi də gülünc adlandırıb. Başqa vəzifəyə təyin edilməmişəm. Mən sadəcə olaraq yarımştat müəllim idim həm də. Dekanlıqdan çıxarıb yarımştat müəllim kimi məni saxlayıb. Amma ayın 1-dən bu olmuşdu. Ayın 1-dən çıxardıb. 1-dən verib əmri, sadəcə olaraq nə görəsə indi verib mən. Ata, yəqin ehtiyat edir ki, media nümayəndələri araşdıracaqlar. Səbəb, gülünc səbəblər göstərib, absurd səbəblər göstərib. Əgər bu səbəblər indiyə qədər var idisə, onu da çıxardı da meydana. Niyə mən onun dostumun qızının ingilis dilində dərsi deməyini üzə çıxaranda bu səbəblər ortaya çıxdı ki, o boyda nazirlikdən göndərilən akreditasiya komissiyası əgər gəldisə, yoxladısa, heç bir problem yox idisə, yəni sırf mən etiraz eləmişəm deyə bu boyda oyunun qurbanına çevirmək istəyir məni. Qeyd edək ki, universitetin rəsmi məlumatında keçmiş dekan tutduğu vəzifəsindən istifadə edərək onun səlahiyyətlərinə aid olmadığı halda 10 tələbəyə yazılmış qayıblərin nəzərə alınmasına dair qanuna zidd qərarlar qəbul etməklə ali təhsil müəssisələrinə bakalavriyat və magistratura səviyyələrində kredit sistemi ilə tədrisin təşkili qaydalarının təsdiq edilməsi haqqında Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarlarının tələblərini pozduğu bildirilir.